şimşək kimi doğuldun. Naxçıvandan cahana Tanrı nicat göndərdi. Səni Azərbaycana körpəykən güc aldın. Sən Tanrının özündən, Tanrı ziyası ilə nur ələndi gözündən. Bulaq kimi qaynadın, axdın, dənizə döndün. Vətənin göylərində günəş kimi göründün. Gözlərini dünyaya açanda məğrur açdın. Adın dillərdə gəzdi, eldən elə dolaşdı. Ömür bir yol başladı, öz atını sürməyə. Tanrı tale göndərdi, öz hökmünü verməyə. Bu yol hamar olmadı, sel daşqın oldu bu yol. Min cür qaranlıqlarla, əzabla doldu bu yol. Bu yol ağrıdan keçdi, acıdan keçdi bu yol. Borandan, qardan keçdi, tufandan keçdi bu yol. Bu yolda dərd də oldu, qəm də oldu bu yolda. Bu yolda zil də oldu, bəm də oldu bu yolda. Bu yol hardan keçsə də şərəfli oldu bu yol. Bu yol uğurla doldu, şöhrətli oldu bu yol. Bu yol haqqın yoluydu, ağrı acı sovuşdu. Həqiqətin yoluydu, həqiqətə qovuşdu. Yenilməz qala oldun, darda yetdin haraya. Ağa qara demədin, ağ demədin qaraya. Zülmətin yara yara, iz açdın, öndə getdin. Yolları nur ələdin, özün də nura getdin. Ülvi əməllərinlə şanlı tarix yarandı. Siyasət meydanında ali zirvəyə çatdı. Müqəddəs mətləb seçdi, özünü oda atdı. Oddan alovdan keçdi, xalqın dadına çatdı. Ölkə parçalanırdı, şimal, cənub, şərq, qərb. Bir yandan talanırdı, bir yandan da qanlı həm. Bu kiçik məmləkətdə hərənin öz marağı, xalqın haray səsinə yetdi heydər sorağı. Hər əzaba qatlaşdı, daim sülhə can attı. Keçilməz sədlər açdı, milli dövlət yarattı. Əsrin neft kontraktı cəsarətdən doğuldu. Bakı, Tiflis və Ceyhan müqəddəs amal oldu. Dünyanın diqqətini bu torpağa cəmlədi. Bu müqəddəs amala özü uğur dilədi. Bakı, Tiflis, Ərzurum tikilən qaz kəməri. Bakıdan Avropaya mavi alov nəməri. Heydər Əliyev yolu həqiqətin yoludur. Bu yol haqqın yoludur, ədalətin yoludur. Hər tərəf onu sıxdı, amma o sıxılmadı. Zehni, ağlı, zəkası sel kimi açdı daşdı. Müdrik məntiqi ilə açılmaz dünya açdı. Nadir siyasi ustad gərdişin sirrin duydu. İndi siyasəti ilə dünyanı heyran qoydu. O Heydər Əliyevdir, mənalı həyat görən, müstəqil dövlət quran.